Turistlərin daha çox istifadə etdiyi və Qubanın əsas turizm marşrutlarından biri olan Xınalı yolunda sürüşmə prosesi aktivləşib. Mütəxəssislər sürücülərə və gələn qonaqlara son dərəcədə ehtiyatlı olmağı tövsiyə edir. Əməkdaşımız Tehran Orucuoğlu sözü gedən yolda son vəziyyətlə maraqlanıb. Son günlər dağlıq ərazilərə yağıntının çox düşməsi Qudyalçayda suyun səviyyəsinin artmasına səbəb olub. Bu isə Quba-Xınalıq yolunda bir sıra çətinliklər yaradı. Belə ki, bolsulluğun olması yol kənarının yuyulmasına səbəb olub. Hazırda ərazidə avtomobillərin hərəkəti tam bərpa edilsə də, təhlükə yenə də mövcuddur, çünki çayda hələ də bolsulluq müşahidə edilir. Quba-Xınalıq yolunun 50-ci kilometrliyində sürüşmə nəticəsində yola düşən daş və torpaq təmizlənib. Əraziyə aidiyyatı qurumların əməkdaşları tərəfindən nəzarət gücləndirilib. Hazırda da sürüşmə prosesi aktiv fazadadır. Yay mövsümündə Qubaya, xüsusilə də Xınalığa xeyli sayda turist gəlir. Lakin mütəxəssislər gələn sürücülərə bu yoldan istifadə edərkən daha diqqətli olmağı tövsiyə edir, çünki yolda hər an sürüşmə prosesi qeydə alına bilər. Hazırda dayandığımız yerdə də təxminən 4 metrli yol çay kənarına sürüşüb, xüsusilə yağışlı hava şəraitində sürücülər daha diqqətli olmalıdır. Hal-hazırda mən Xınalıq istiqamətində gəlirəm. Yollar əlbəttə ki, çox təhlükəlidir və hava şəraitində nəzərə alıb yola çıxsalar daha yaxşı olar. Çünki yolları nəzərə alsaq, siz biraz qabaqdan da yəqin özünüz göstərsiz, görəcəksiniz ki, yollarda çox böyük təhlükələr var, hətta sel axınları olubdur və tövsiyə edirik ki, bu yollardan bu bir neçə günlərdə istifadə olunmasın, çünki hava tez-tez dəyişir. Biz yuxarı qalxanda, maşın qabağını görməyəndə siqnaldan istifadə etmək lazımdır ki, çünki yuxarıdan düşən aşağı görmürlər adamı. Belə, bir də yolun çalışdıqca qırağından kənara sürmək lazımdır ki, çünki yolun qırağı çox vaxt elə bilinir möhkəmdir, amma torpaq da ola bilər aşağı geçir. Bir də ki, çox xahiş edirəm sürücülərdən təkərlərini fikir versinlər, çünki təkərlər yaxşı olmasa, ümumiyyətlə bu yollara gəlməyə dəyinmək çox təhlükəlidir. Mütəxəssislər ağır tonnajlı avtomobillərin yoldan istifadə etməsini düzgün saymır. Gələn qonaqlara hava proqnozu ilə tanış olduqdan sonra Xınalıq istiqamətində hərəkət etmələri tövsiyə edilir. Tehran Orucuoğlu, Elmar Hacıyev, Quba.